Deməli, əziz şagirdlər, bu dəfəki videomuzda biz dördbucaqlıların davamına baxacağıq. Yəni dördbucaqlıları, çoxbucaqlıları, bir də paralelogramın izahı var. Növbəti başlıq olaraq biz kvadratdan başlayacağıq. Daha doğrusu romdan. Deməli, indiki başlığımız bizim romdur. Rom nədir? Paralelogramın izahına baxanlar deməli. Paralelogramın bütün xassələri demək olar ki, romba da aiddir. Sadəcə paralelogramda tərəflər bərabər, bütün tərəflər bərabər deyil. Romda isə bütün tərəflər bərabər. Yəni bütün tərəflər bərabər olan paralelograma rom deyirik. Yəni biz romumuzu çəkəsi olsuq. Deməli, romu bu formada da çəkə bilərsiniz. Paralelogram formasında sadəcə bütün tərəflər eyni olsun da. Biz tərəflərinin uzunluqlarına A deyə bilərik. Bunlar tərəflərin uzunluqlarıdır. Bunlar isə təpə nöqtələridir. A, B, C, D. Bunlar romun nələri oldu? Təpə nöqtələr. Bəli. İndi burada bütün tərəfləri bərabərdir və perimetri o zaman olacaq 4A. 4A. Bu bizim romumuzun perimetri oldu. Sonra burada təbii ki, qarşı bucaqlar, qarşı təpə nöqtələri və ya da qarşı bucaqlar A, C, bir də B, D və iti və kör bucaqlar var. Bucaqları eyni deyil. Romla kvadrat deyə bilməliyik. Çünki bunun bucaqları kongruent deyil, yəni bərabər deyil. Bucaqlar fərqlidir və təbii ki, qarşı bucaqlar paralelogramda olduğu kimi bir-birinə bərabərdir. Yəni bura alfa desəm, bura da alfa olacaq. Və ya da bura beta desəm, bura da beta olacaq. Və təbii ki, qarşı bucaqlar bərabər olur. 2 ilə 2 eyni olur, kör ilə kör eyni olur. Yəni belə götürsək, qarşı bucaqlar bərabər olur deyə bilərik. Qarşı bucaqlar bərabər olur. Qarşı bucaqlar bərabər olur. Bərabər olur. Və yaxud da nə deyə bilərik? Qarşı tərəflər paralel olduğu üçün burada bir tərəfə bitişik bucaqlar, daxili bir tərəfli bucaqlar hesab olunur və onların da cəmi 180 dərəcə olacaq. Yəni 2 ilə körün cəmi neçə dərəcə olacaq? 180 dərəcə olacaq. Bir tərəfə bitişik bucaqların cəmi 180 dərəcə olur. Bir tərəfə bitişik bucaqların cəmi 180 dərəcədir. Yəni, bunu bilməliyik. Çox istifadə olunacaq. Yəni, alfa topla beta bərabərdir 180 dərəcə. Bir tərəfə bitişik bucaq və ya da 2 ilə körün cəmi 180 dərəcə olur. Harada? Romda. Sonra romun diaqonalları. Gəl bu tərəfdə romun diaqonalları haqqında danışaq. Hər şey qaydasındadır. Romun diaqonalları. Romun diaqonalları. Diaqonallar bilirsiniz, qarşı təpə nöqtələrini birləşdirir, qarşı təpələri birləşdirir. Deməli, bunu dəyişir, biraz fərqli rejimdir, gedək. Bu olsun rombumuz. Rombun diaqonalları. Rombda təpə nöqtələrini qeyd edək ilk öncə A, B, C-dir. Deməli, burada 2 diaqonal var, təbii ki, paralelogramda olduğu kimi. Bir BD diaqonalı, bir də AC diaqonalı. Təbii ki, burada diaqonallar fərqlidir yazmalıyıq. Eyni deyirlər, yəni bərabər deyirlər. Diaqonallar fərqlidir, bunu bilməlisiniz. Bərabər deyirlər. Sonra O nöqtəsi diaqonalların kəsişmə nöqtəsidir. O nöqtəsi diaqonalların kəsişmə nöqtəsidir. Kəsişmə nöqtəsidir. O nöqtəsi diaqonalların kəsişdiyi nöqtədir və diaqonallar kəsişmə nöqtəsini yarıya bölünür. Yəni bu özlüyündə yarıya bölünür. Məsələn, bura x-dirsə, burada x-dir. Bu da özlüyündə yarı bölünür. Məsələn, bura y-dirsə, uzunluğundan söhbət gedir. Buranın uzunluğu y-dir. Və eyni zamanda diaqonallar, bunu da yazaq. Diaqonallar kəsişmə nöqtəsində neylər? Yarıya bölündü. Yəni, o nöqtəsinə görə yarıya bölündü.
diagonallar kəsişmə nöqtəsində yarıya bölünür. Kəsişmə nöqtəsində yarıya bölünür diagonallarımız. Yəni AO bərabərdir OC-yə və yaxud da BO bərabərdir OD-yə. Və həmçinin AC diagonalının uzunluğu fərqlidir BD diagonalının uzunluğundan. Eyni ola bilməzlər. Həmçinin diagonallara nəyə yaza bilərik? Diagonallar çıxdığı bucaqları yarı bölür. Diagonal bucağı yarı bölür. Bunu bilməlisiniz. Yəni bura alfadırsa, burada alfadır. Bura betadırsa, burada betadır. Həmçinin beta, alfa. Çünki itilər eyni olur, çorlar eyni olur. Yəni, bunu yaza bilərik ki, diagonallar bucaqları yarı bölür. Diagonallar bucaqları yarı bölür. Diagonallar bucaqları yarıya bölür. Yəni, tənbölən olur da bir növ. Diagonal bucağın tənbölənidir. Harda? Rombda. Amma paralelogramda belə şey yoxdur. Paralelogramda diagonal bucağı yarı bölmürdür. Rombda diagonal bucağın tənbölənidir. Bunu bilməliyik. Sonra diagonalların başqa nə xassələri var? Diagonallar perpendikulyardır. Nə deməkdir? 90 dərəcə bucaq altına kəsişirlər. Bunu xahiş olunur, düz qeyd edirik. Yəni, bunda yaza bilərik ki, diagonallar perpendikulyardır. Diagonallar perpendikulyardır. Yəni 90 dərəcə bucaq altına kəsişirlər. Və bu perpendikulyarlığa görə burada tərəflə diagonallar arasında bir düstur yaranır. Tərəfə A desək, tərəflərimiz A olsa, AA. Burada diagonallar rombu 4 dənə üçbucağa bölür. Birinci üçbucaq, ikinci üçbucaq, üçüncü üçbucaq, bir də dördüncü üçbucaq. Bu 4 üçbucaqda Pifaqoru tətbiq eləsək, yəni 4 üçbucaqda Pifaqoru tətbiq edə bilərik. Məsələn, birincidə x kvadrat topla y kvadrat nəyə bərabərdir? A kvadratına. Həmçinin ikincidə yenə x kvadrat topla y kvadrat bərabərdir A kvadratına. Həmçinin üçüncü üçbucaqda da katetlərimiz x ilə y dipetonumuz yenə A-dır. Yenə x kvadrat topla y kvadrat bərabərdir A kvadratına. Həmçinin dördüncü üçbucaqda da katetlər x, y dipetonumuz A-dır. Yenə x kvadrat topla y kvadrat bərabərdir A kvadratına. Və bunları biz alt-alta toplasaq hamısını, buradan nə nəticəyə gəlirik? İçidən x kvadratı, 4 dənə x kvadrat, üstə gəl 4 dənə y kvadrat bərabərdir 4a kvadrat. Bəli. Bu da nə deməkdir? Diagonalımızın biri nədir? 2y-dir. O birisi nədir? 2x-dir. Yəni, bunların, diagonalların kvadratlarının cəmi elə tərəfin kvadratının 4 misli deməkdir da. Niyə görə? Bunun kvadratı ilə 4y kvadrat eləyir. Bunun da kvadratı 4x kvadrat eləyir. Bərabər 4a kvadratı. Həmin bərabərlik alındı. Yəni, diagonalımıza birinə D1, birinə D2 desək, tərəfimizə A desək, onda burada biz nə düsturunu yaza bilərik? D1-in kvadratı üstə gəlinsin D2-nin kvadratı bərabərdir 4a kvadratı. Bax, bu düstur çox istifadə olunur, qarşımıza çox çıxacaq. Diagonalların kvadratları cəmi tərəfin kvadratının 4 misinə bərabərdir. D1 kvadrat topla D2 kvadrat bərabər 4a kvadratı, bunu bilməlisiniz. Və həmçinin ümumiyyətlə suallar ondan söhbət gedirsə, hökmən nədir? Sualda rombun diagonallarından söhbət gedirsə, diagonallar çəkilibsə, onların arasındakı bucağa hökmən 90 dərəcə qeyd elə. Və yaxud da rombun diagonalları çəkilibsə, sualda,
Və sənə təbii ki, verməyəcək ki, alfa, alfa, verməyəcək ki, beta, beta. Sən onun özün qeyd eləməlisən. Yəni, suala başlayan kimi, həll eləməyə başlayanda hökmən alfa, alfa, və yaxud da beta, beta qeyd elə və yaxud da diaqonallar kəsibsə, diaqonallar çəkmək lazımdırsa, sən diaqonallar çəkəndən sonra buranı 90 dərəcə perpendikulyar qoymalısan ki, oradan ağlığa gəlsin Pifaqor. Təbii ki, diaqonallar çəkilibsə və kəsibsə, onları x, x, y, y kimi göstərməlisən ki, sualı işləməyə bir yol açılsın. Yəni, bunları sən özün qeyd eləməlisən. Belə, rombun diaqonalları haqqında bunları dedik. Bəli. Sonra romb haqqında başqa nə deyə bilərik? Rombun uşaqlar xaricinə çevrə çəkmək olmur. Rombun yalnız daxilinə çevrə çəkmək olur. Rombun yalnız daxilinə çevrə çəkmək olur. Bəli, rombun yalnız daxilinə çevrə çəkmək olur. Yəni, xaricinə çevrə çəkmək olmur. Digər dərslərdə dediyim kimi, birinci həmişə nəyə çəkin? Çevrənizi çəkin. Sonra tərəflər nə edin? Toxundurun. Tərəfləri toxundurun. Belə, bu şəkildə bir tərəf alınır. Tərəflərimiz A-dır, rombun tərəfləri A-dır. Bəli. Burada rombun hündürlüyün, daha da diametrin çəkəsi olsan, düzdür, rombun hündürlüyü deməmişəm mənə. Onu deyərək. Bu rombun nə idi? Daha doğrusu çevrənin diametridir. Buradan bir dənə H çəksən. Bu da rombun hündürlüyüdür. Bu isə çevrənin nə idi? Diametri. Diametrdə 2 dənə radiusdan ibarətdir axı. Bu da H-da axı. Onda H nəyə bərabərdir? 2 dənə erə. Yəni, belə çıxır ki, onda rombun daxilinə çəkilən çevrənin radiusunu tapmaq üçün hündürlüyü 2 yerə bölmək lazım imiş. Hündürlüyün yarısı olur. Nə? Daxilə çəkilən. Rombun onsuz da daxilinə çevrə çəkmək olur ancaq. Xaricə mümkün deyil. Daxilinə çevrə çəkilmiş. Nədir? Rombun daxilinə çəkilmiş çevrəsinin radiusunu tapmaq üçün hündürlüyü H-ı 2 yerə bölmək kifayət edir. Bu oldu rombun çevrə ilə əlaqəsi. Xaricdən çevrə çəkmək olmadı, daxilinə mümkündür. Onun da radiusunu tapmaq üçün hündürlüyü 2 yerə bölmək lazımdır. Gəlir indi rombun hündürlükləri. Rombun hündürlükləri. Bəli, rombun hündürlükləri. Bu bizim olsun rombumuz. Bəli. Deməli, rombumuzun hündürlükləri, bir hündürlük, bu hündürlük olsun 90 dərəcə, bir hündürlük də bu hündürlük olsun 90 dərəcə. Təbii ki, rombun hündürlükləri bərabərdir. Bu, daxilindəki hündürlüklərdir. Bir də var, təbii ki, paralelogramda dediyimiz kimi, xarici hündürlüklər də var. Məsələn, mən tutaq ki, bura A təpəsi, B təpəsi, C təpəsi, D təpəsi deyiləm. Burada B təpəsindən AD tərəfindən hündürlük çəkmişəm. B təpəsindən həmçinin CD-yə də hündürlük çəkmişəm. Amma A təpəsindən də hündürlük çəkilə bilər axı. Və yaxud da C təpəsindən də hündürlük çəkilməlidir axı. Və ya da D təpəsindən də hündürlük çəkə bilərik. Bəzən hündürlük çölə də çəkilə bilər, tərəfin uzantısına. Məsələn, A-dan çəkilən, onu ayrıca çəkim onda. Bununla qarşı düşməz. Deməli, rombun xaricdəki hündürlüklərini çəksək, tərəflərin nəyinə çəkəcək? Uzantısına çəkəcək. Tərəflərin uzantısına çəkəcək. Hər şey qədərsindədirmi? Bəli, gedir. Yaxşıdır. Deməli, burada indi rombun xaricinə çəkilən nədir? Çölündəki hündürlüklər. Xaricindəki hündürlüklər. Məsələn, mən bu təpədən hündürlük çəkəcəmsə, gedib buranın uzantısını x dərəcə yaratmalıdır, 90 dərəcə yaratmalıdır. Və yaxud da bu təpədən hündürlük çəkəcəmsə, düz düşürdəcəksən aşağı, bunu uzadacaqsan, artıracaqsan bura, bu da oldu xaricindəki hündürlüklər. Və yaxud da bu təpədən də hündürlük çəkə bilərəm yuxarıya bu formada.
Yəni istədiyin kimi. Bayaqçıların da biz çəkmişik. Hündürlüklər hamısı bir-birinə necədir? Bərabərdir. Hündürlüklər, çünki rombun tərəfləri eynidir. Bu səbəbdən. Bəli. Sonra deməli biz belə də edə bilərik. Rombun haqqında diaqonalları dedik, bəli, hündürlüyü də dedik, sonra çevrə ilə də əlaqəsini dedik. Başqa romb haqqında nə gəlir? Sahələri sahədə deyəcəyik. Sahələri sahə dərsində deyəcəyik bu şəkildə. Bir də əslində rombun hündürlüyünün tapılmasını düzdür. Sahədən tapmaq olar. Amma əlavə bir dənə rombun hündürlüyünün tapılması düsturu da var. Düzdür, topluda demək olar ki, az istifadə olunur, amma belə bilsəz pis olmaz. Yəni, məsələn, mən topluda o düsturdan istifadə eləməmişəm heç. Yəni, həmin düsturdan istifadə eləməmişəm. Deməli, bu rombun haşıdır, hündürlüyüdür. Yəni, diaqonalları ilə hündürlüyün tapılması var. Bu bir diaqonal, D1, bu da nədir? D2'dir. Təbii ki, diaqonallar perpendikulardır, bu D1'dir, bu da D2'dir. Hündürlüyün tapılması H bərabərdir. D1 vur D2 bölünsün kök altında D1'in kvadratı. Topla D2'nin kvadratı. Bu da hündürlüyün tapılması. Rombda belə. Bu şəkildə. Sonra keçəcək indi kvadratımıza. Kvadrat romb haqqında ağlıma gələn şey qalmadı. Yəni, bunları bilsəz sualların öhdəsindən və yaxud da nəzəri sizə bəs edir. Yəni, bu qədər. Gəlirik kvadrat. Kvadrat bütün bucaqları və bütün tərəfləri eyni olan paraleloqrama kvadrat deyilir deyə bilərik və yaxud da romba kvadrat deyilir. Bütün bucaqları eyni olan kvadratımız deməli. Təbii ki, bütün tərəflər necə olacaq? Eyni. Təbii ki, bütün bucaqlar da neçə dərəcə? 90 dərəcə olmalıdır. Tərəflərimiz A olarsa, tərəflərimizin uzunluğu A olarsa, onda perimetr olacaq 4A. Bizim kvadratımızın onun perimetri. Hər bir bucaq 90 dərəcədir, buna ehtiyac yoxdur yazmamıza. Sonra kvadratın biz diaqonalını çəkəsi olsaq, kvadratın diaqonalı. Təbii ki, rombdakı kimi, rombun çox hasəsinə oxşardır. Diaqonallar bucağı necə bölür? Yarı. 45, 45, 45, 45. Həmçinin digər diaqonalları da çəksək, bunlar da 45-45 olaraq bölünür. 45-45 olaraq bölünür. Və həmçinin diaqonallar necədir? Perpendikulyardır. Və həmçinin deməli, yarıya bölünürlər. Yəni, eynidirlər də, eyni hissədə bölünürlər özdə. Yəni, bura bir O nöqtəsi yazsıq, kəsişmə nöqtəsinə. Burada bəzi xassələri yaza bilərik. Nə yaza bilərik? Hansı xassələri yaza bilərik? Yəni, bunu yaza bilərik ki, diaqonallar eynidir. Diaqonallar bərabər olur. Yəni, bərabərdir. Eyni diaqonallar. Yenə kəsişmə nöqtəsində yarıya bölünürlər. Diaqonallardan söhbət gedir. Yarıya bölünürlər. Yəni, məsələn, bura x desəm, burada x olacaq, burada x olacaq və burada x olacaq. Hamısı eyni hissələrə bölündü. Yarıya bölünür. Təbii ki, görürsünüz 90 dərəcə bucaq yaradıblar. Eyni rombda dediyim kimi, diaqonallar çəkinsə 90'ları qoymalısan. Diaqonallar kəsişəndə yarı bölünürü yazmışam. Diaqonallar perpendikulyardır. Perpendikulyardır. Diaqonallar perpendikulyardır. Görürük, 90 dərəcə bucaq yaradıblar. Sonra diaqonallar təm bölən olur. Diaqonallar, yəni çıxılı bucaqlar necə bölür? Yarıya bölürlər da.
diagonallar təm böləndir. 45-45 hamısını görürsünüz ki, diagonallar bucaqları necə bölüb? Yarıya bölüblər. Bucaqları yarıya bölüblər. Sonra diagonallar haqqında nə deyə bilərik ki? Rombun diagonalının tapılması. Rombun diagonalının tapılması. Burada təbii ki, həmişə 90'lar qeyd edildi ümumiyyətlə. Düz bucaqlı olsun, kvadrat olsun. İkisində də bucaqlar 90 olur. Onlar qeyd edilməyiniz yaxşı olur. Diagonalın birini çəkirəm, onsuz eyni diagonalda. Bura A idi, bura da A idi. Diagonal bucağı yarı böldüyü üçün bura 45'dir. Təbii ki, burada 45'dir. 45 qaydasına görə düz bucaqlı üç bucağa baxsaq, katillərimizin biri A'dır, biri A'dır, digəri də A'dır. Hipotenuzumuz da diagonaldır da budur. A, bu nə olurdu? A köşkək olurdu da diagonalımız. Düz bucaqlı üç bucaqda 45 qaydasına görə katillərimiz bərabərdirsə, yəni A-dırsa, hipotenuzumuz həmin katilin kök kimisinə bərabər olur. Yəni diagonal burada bərabərdir. A vur kökdə 2. Bunu hər kəs bilməlidir. Diagonal tərəfin kök kimisinə bərabər olur. Kvadratda bu da belə. Belə. Sonra kvadratın həm daxilinə, həm də xaricinə çevrə çəkmək mümkündür. Kvadratın daxilinə çevrə çəkilərsə, daxilinə çevrə çəkilərsə, deməli, söhbət daxilindən gedir. Belə. Yenə həmişə kimi birinci çevrəni çəkirik. Sonra tərəflər nə edirik? Başlayırıq çevrəyə toxundurmağa. Belə. Bu belə. Bizim getdi. Bu bizim kvadratımız, bucaqları. Daxilinə çevrə çəkir. Kvadratımızın təbii ki, toxunmalıdır 100%, bunu bilirsiniz. Yine bunun radiusunu tapanda diametrini çəkər, ya belə çək, ya belə çəkdə. Yəni toxunmalıdır da, çevrəyə dəyməlidir. Bu bizim nəyimizdir? Diametrimizdir. Bu da 2 dənə yerdən ibarətdir. 2 dənə yerdən. Toxunma nöqtəsi olduğu üçün təbii ki, burada 90 dərəcədir. Bu həm də kvadratın tərəfi ilə eyni daxil. A'dır, bu da nədir? A'dır. Onda A'mız 2 dənə yerə bərabər olmuş olur da. A'mız 2 dənə nəyə bərabər olur? Yerə bərabər olur. A bərabərdir 2 dənə yer. Onda belə çıxır ki, kvadratın daxilinə çəkilən çevrənin radiusunu tapmaq üçün, yeri tapmaq üçün A-nı nəyə bölmək lazımdır? 2. Yəni tərəfin yarısına bərabərdir da. Kiçik yer tərəfin yarısıdır. Belə şeyləri şifahi belə əzbərləməyin. Yazaraq öyrən. Yəni sən şəkil çəkməlisən, üzərində məsələn diagonalların özünü çək, nə bilim çevrəsini özünü çək, qaralamada və ya da kənar bir vərəqdə çəkə-çəkə öyrənsən, inan ki, bir dəfə ilə çəkib öyrənsən, mənə elə gəlir sənə bəs edəcək. Yoxsa sən şeir falan öyrənmirsən, əzbərləmirsən, durub belə oturub oxuyasan bir-bir, nə bilim, yarıya bunu nə edir. Hamısını özün tətbiq eləyərək, çəkər elə bunları. Və kvadratın xaricə çevrə çəkilərsən. Kvadratın xaricinə çevrə çəkilərsə. İndi isə xaricinə çevrə çəkirik. Deməli, kvadratımızın xaricinə çevrə çəkilərsə, yenə təpələri toxunmalı çevrəyə dəyməlidir. Kvadratımızın təpələri nə etməlidir? Çevrəmizə dəyməlidir. Xaricində çevrə var kvadratın. Bunlar da kvadratımızın bucaqları. Bu zaman isə yenə radius tillərə, yəni çevrə dəyməlidir.
Yəni belə də çəkə bilərik, amma indi biz diaqonalla ifadə eləməliyik bunu. Ortadan çəkdiyim xətt kvadratın diaqonalıdır. Çevrənin də nə idi? Diametri. Bura R, burada R. Həmçinin bu kvadratın nə idi? Diaqonalıdır. Bax, bu kvadratın diaqonalıdır. Çevrənin isə diametridir. Onda diaqonal 2 dənə R-ə bərabərdir. Onda R-i tapanda diaqonalı 2-yə bölmək lazımdır. Yəni kvadratın böyük R-ini, yəni xaricinə çəkilən çevrənin radiusunu tapmaq üçün nə etmək lazımdır? Diaqonalı 2-yə bölmək lazımdır. Diaqonalı 2-yə bölmək lazımdır. Beləcə. Belə. Sonra kvadrat haqqında deyəcəklərimiz belə. Sonra gəlirik düzbucaqlı haqqında. Düzbucaqlı haqqında nə deyə bilərik? Düzbucaqlı deməli, qarşı tərəfləri paralel və bərabər bütün bucaqları 90 dərəcə olan paralelograma düzbucaqlı deyə bilərik. Təbii ki, burada qarşı tərəflər bərabərdir. Bura A-dır, burada onda A olacaq. Bura B-dirsə, burada B olacaq. Onda perimetri neçə dənə A, 2 dənə A, 2 dənə B olur. 2 ilə mötərizə xaricini çıxardırlar, yazırlar ki, A top 2 olur, A topla B. Bu bizim düzbucağımızın nəyi oldu? Perimetri oldu. Düzbucağımızın perimetri budur. Sonra düzbucaqlı haqqında başqa nə deyə bilərik? Düzbucağın diaqonalları bərabər olur. Yəni biz düzbucağımızın diaqonallarını çəkəsi olsaq, belə. Diaqonallar eynidirlər və bir O nöqtəsində kəsişirlərsə, onda diaqonallar haqqında bəzi şeylər yazaq. Diaqonallar bərabərdir. Kvadratdakı kimi. Diaqonallar bərabərdir. Sonra diaqonallar kəsişəndə yarı bölünürlər. Bunlar vacib olan, bunları şifahi olaraq şəkil çəkəndə gözün qabağına gəlməlidir. Diaqonallar kəsişəndə yarı bölünür. Kəsişəndə yarıya bölünür. Diaqonallar bərabər olduğu üçün bunların hissələri də bir-birinə bərabərdir. Yəni bunlar hamısı bir-birinə bərabər. Yəni elə bir ki, burada 4 dənə bərabər yanlı üçbucaq alınır. 1, 2, 3, 4. Bunlar hamısı bərabər yanlı üçbucaqdır. Deməli, bura x olsa, burada x-dir, burada həmçinin x-dir, burada həmçinin x uzunluqlar, yəni eyni olurlar. Sonra diaqonal tənbölən deyil. Yəni düzbucaqda diaqonal bucağı yarı bölünmür. Gedib bura 45-45 deyə bilməzsən. Və ya da diaqonallar perpendikulyar olmur. 90 dərəcə deyə bilməzsən bunların arasına. Yəni belə şeyləri diqqətdə saxlamalısınız. Sonra diaqonallar bərabərdir. Diaqonallar kəsişəndə yarıya bölünür. Sonra başqa nə deyə bilərik ki? Düzbucağının diaqonalının tapılması. Deməli, düzbucaqlıda diaqonalın tapılması. Diaqonal tapılması necə olacaq? Diaqonalın tapılması. Bu olsun bizim düzbucaqlımız. O dəqiqə 90'ları həmişə şəkil çəkəndə qeyd elə. Verməyiblərsə belə özün qeyd elə. Buradan bir dənə diaqonal çəkək. Bu bizim diaqonalımız, bu A tərəfimiz, bu B tərəfimiz, bu da diaqonalımız. Burada təbii ki, Pifaqordan nə etməliyik? Pifaqordan istifadə etməliyik. Katetlərimiz A ilə B-dir, hipotenuzumuz diaqonaldır. Onda nə yaza bilərik? A-nın kvadratı üstəgəl B-nin kvadratı bərabərdir nəyə? Diaqonalın nəyinə? Kvadratına. Bəli, biz Pifaqorun nəyi tapa bilərik?
Diaqonalı tapa bilərik. Unutmayın. Deməli, sonra gəlirik burada düzbucaqlıda. Düzbucaqlının şagirdləri yalnız xaricə çevrə çəkmək olur. Yəni daxilə çevrə çəkmək mümkün deyil. Düzbucaqlının yalnız xaricinə çevrə çəkmək olur. Yalnız xaricinə çevrə çəkmək olur. Yəni içərisinə daxilə çevrə çəkmək olmur. Belə şeyləri yadda saxlayın. Yalnız xaricinə çevrə çəkmək olur. Ona görə də biz də böyük bir çevrə çəkirik. Deməli, olsun bizim düzbucaqlımız. Deməli, düzbucağımızın yalnız harasına çevrə çəkmək olur? Xaricinə çevrə çəkmək olur. Bəli. O zaman burada görə yer necə tapacaq bəs? Yerimiz necə tapılır? Buradan bir dənə diaqonal çəkəndə diaqonalımız, həmin bu diaqonal, həm də çevrənin diametri olur. Onda bu diametrisi burada yer olacaq. Bu da bizim diaqonalımızdır, düzbucağın diaqonalı. Onda o kvadratdakı kimi də diaqonal 2 dənə yerə bərabər olur. Yəni yeri tapmaq üçün diaqonalı 2-yə bölmək lazımdır. Düzbucaqlıda xarici çəkən çevrənin radiusu oldu bu. Yəni belə. Sonra burada hündürlük və diaqonal arasında əlaqə var. Diaqonala çəkilən hündürlük var burada. Diaqonala çəkilən hündürlük və tərəflər. Nə əlaqəsi var burada? Baxaq. Ne qədər ciddi. Yaxşı. Deməli, bu bizim düzbucağımız. Düzbucağının diaqonalını çəkilən. Bu diaqonala çəkilən hündürlükdür. Bura H yazılır. Bu H yenə deyirəm. Düzbucağının H-ı deyil ha. Diaqonala çəkilən hündürlükdür. Bu da bizim diaqonalımız. Bu da A tərəfimiz, bu da B tərəfimiz. Normalda sahədə də deyəcək bunu. Sahə en bu uzunluqda, bilirsiniz bunu. Həmçinin sahəni tapmaq üçün diaqonala çəkilən hündürlüyü diaqonala da vurub sahəni tapa bilərik. H vurur deyil. Yenə deyirəm, buradakı H düzbucağın H-ı deyil. Onda bunlar da bir-birinə necə olmalıdır? Bərabər olmalıdır. AB bərabərdir. H deyil. Yəni bu bərabərliyi də unutmayın. Belə. Hər şey qaydasında gedir. Problem yoxdur ki. Yoxdur. Sonra bir də düzbucaqlı tənbülən çəkilərsən. Bunu poliqramda da demişdik. Düzbucaqlıda tənbülən çəkilərsən. Nə edəcəksən? Nələrə diqqət edəcəksən? Qulaq as. Yəni, bu olsun bizim düzbucaqlımız. Məsələn, tutaq ki, deyir, ABCD düzbucaqlısında A bucağının tənbüləni gedir BC tərəfini K nöqtəsində kəsir. A bucağının tənbüləni BC tərəfini K nöqtəsində kəsdi. İlk öncə A bucağının tənbüləni buranı necə böləcək? 45-45. Bunu qeyd edirsən. Sonraki mərhələ çarpazını ötürmək. Bu istəyir romda olsun, istəyir poliqramda olsun, istəyir nədə olur olsun. Düzdür, romdan kvadratda onsa diaqonal tənbülən olur. Amma poliqramla düzbucaqda belə şey diqqət eləməlisən ki,
Bunun çarpazını ötür dəqiqə. Bura 45 ise burada ne olacaq? 45 olacaq. Aha, burada 90'lıq. Bərabər yanlı bir üçbucaq alınır. Məsələn, bura x-dirsə, burada nə olacaq? X olacaq. Aydındır. Belə şey, məsələn, burada da y deyərsən, bura olacaq x plus y. Yəni, bura qarşı tərəflər bərabər daxil. BC x toplu y-dirsə, onda AD ilə x toplu y olacaq. Və hətta bura x ise, burada x olacaq. Yəni, belə şey diqqət etmək lazımdır. Təmvirat çəkiləndə. Harada? Düzbucaqlıda. Bir də düzbucaqlıda diagonallar arasındakı bucaq müxtəlif bucaq ola bilər. Amma 60 dərəcə olanda burada bir maraqlı üçbucaq alınır. Deməli, düzbucaqlıda diagonallar arasındakı bucaq 60 olarsa, diagonallar arasındakı bucaq 60 dərəcə olarsa nə baş verir? Deməli, əgər bu diagonalları çəkək, ola bilər də, elə şey olacaq, qarşımıza çıxa biləcək. Diagonallar tutaq ki, diagonalların arasındakı iti bucaq budur. Diagonalların arasındakı kör bucağı da budur da. İndi bunlar müxtəlif dərəcə ola bilər. Yəni, müxtəlif iti bucaqlar ola bilər, müxtəlif kör bucaqlar ola bilər. Amma əgər deyirsən ki, 60 dərəcədir, məsələn, diagonalların arasındakı bucaq 60 dərəcə. Təbii ki, 2 yazacaqsan, bura 60. Sən burada indi nəyə diqqət edəcəksən? Sən bilməlisən ki, düzbucaqlı diagonallar yarı bölünür. Yəni, bu hissələr bir-birinə, hamısı bir-birinə bərabərdir. Burada da bərabər yanı üçbucaq görürsən. Şimdi burada x-dir, burada x-dir. Təpə bucağı 60 dərəcədirsə, yerdə 120 dərəcə qalır. Axı bilirik, oturacağı bitişik bucağı da bərabər olur. 120 də yarı böləndə burada 60 düşür, burada 60 düşür. Aha, onda bərabər tərəfli üçbucaq yarandı. Onda bura x-dirsə, burada x-dir. Onda belə çıxır ki, belə bir qayda deyə bilərik ki, əgər düzbucaqlının diagonalları arasındakı bucaq 60 dərəcədirsə, kiçik tərəf diagonalın yarısı olur. Çünki diagonal hissəsi x-dir, bu da x. Onda diagonal 2x olur, tərəf 1x olur. Diagonalın yarısı olur, kiçik tərəf. Nə zaman? Diagonalların arasındakı bucaq 60 dərəcə olanda. Bunu da bilmək lazımdır. Belə bir şey. Belə, hələ ki, hər şey qaydasında gedir. Bu şəkildə. Deməli, burada diagonalı çəkən hündürlük çəkmişik. Həmçinin bu təpədən də diagonala hündürlük çəkə bilərəm də. Yəni, bunlar ikisi də bərabər olur. Bura h-dırsa, burada nədir? H-dir. Yəni, eyni diagonal çəkirlər deyə bu hündürlüklər necə olur? Bərabər olur bir-birinə. Yəni, bunu hər iki tərəfdən eləyə bilərik, çəkə bilərik. Bu da düzbucaqlı. Bir dənə qalıb trapesiya haqqında burada nələr yaza bilərik. Deməli, düzbucaqlı haqqında demək olar ki, lazım olanları qeyd elədik. Trapesiya. Çox davam etməyəcək ki, video. Trapesiya. Deməli, trapesiyada iki tərəf necə olur? Paralel olur. Yəni, bu ABCD trapesiyası desən, ABCD trapesiyası. Burada BC paraleldir nəyə? BC paraleldir AD-yə. Həmçinin paralel olan tərəflər trapesiyanın nəyi sayılır? Oturacaqlar sayılır. Burada BC və AD oturacaqlardır.
oturacaqlardır. AB ilə CD yan tərəflər. AB və CD yan tərəflərdir. Bunu da bildiniz. Yan tərəflərdir. Sonra oturacağı bitişik bucaqlar alfa, beta, x bucağı, y bucağı. Burada təbii ki, söhbət ixtiyarı trapesiyadan gedir. İxtiyarı trapesiyada yan tərəfə bitişik bucaqların cəmi həmişə istəyir ixtiyarı olsun, istəyir nə bilim düz bucaqlı olsun, istəyir bərabər yan olsun, fərqi yoxdur. Bütün trapesiyalarda yan tərəfə bitişik bucaqların cəmi 180 dərəcə olur. Yan tərəfə bitişik bucaqların cəmi 180 dərəcədir. Yan tərəfə bitişik bucaqların cəmi 180 dərəcədir. Yəni alfa topla beta bərabərdir 180 dərəcə və yaxud da x topla y bərabərdir 180 dərəcə deyə bilərik. Amma deyə bilməzsən ki, ixtiyari trapesiyada x-dən ikilər eynidir, korlar eynidir. Bunu biz bərabər yanlı trapesiyada deyə bilərik yalnız. Bu belə. İndi trapesiya haqqında trapesiyanın məşhur xassələrindən biri orta xəttidir. Trapesiyanın orta xəttinin tapılması. Trapesiyanın orta xətti. Trapesiyanın orta xətti. Təbii ki, orta xətt yan tərəflərin orta nöqtəsini birləşdirir. Yəni biz burada orta xətt çəkəsi olsa, yan tərəflərin arasını belə ortalan birləşdirir. Bu yarı bölür yan tərəfi, təbii ki, bu yan tərəfdə yarı bölür. M bizim nəyimiz oldu? Orta xəttimiz. A, B, C, D trapesiyamız olsa, onda M-ni tapmaq üçün M bizim nəyimizdə? Orta xəttimiz. Oturacaqları toplayıb 2-yə böləcək. Yəni, BC üstəcə AD bölünsün 2. Bu bizim orta xəttimizin tapılması çox istifadə olunacaq. Sahədə də istifadə edəcək. Orta xəttdən sahədə də istifadə olunacaq. Ona görə bunu bilmək vacibdir. Bu orta xəttin tapılması. Sonra deməli ixtiyar trapesiya haqqında başqa nə deyə bilərik? İxtiyar trapesiyanın hündürlükləri. Trapesiyanın, yəni trapesiyada çox sualların həllində hündürlük böyük rol oynayır. Yəni hündürlüyü yendirəndə orada düzbucaqlı üçbucaqlar yaranır. Onların köməyi ilə bir çox sualların tapılması, belə deyək də, bir çox suallar tapılır hündürlüklər yendiriləndə. Ona görə trapesiyanın çəkəndə çox vaxt ancaq hündürlüyü yendiririk. Trapesiyanın hündürlükləri. Trapesiyanın hündürlükləri. Demək. Trapesiyanın hündürlükləri. Əksər vaxt demək olar ki da, kor bucaq təpəsindən çəkilir. Bu bir hündürlük, bu da bir hündürlük. Görürsünüz ki, ortada bir düz bucaqlı bucaq alınır. Məsələn, balaca oturacaq, kiçik oturacaq var, böyük oturacaq var. Orada yazmamışam ki. Təbii ki, bu yuxarıdakına A-ya kiçik oturacaq deyəcək, digərini böyük oturacaq deyəcək. Bura A-dırsa, bura da A-dır. O dəqiqə ötürəcəksən aşağıya. Hündürlükləri indirəndən sonra, bura nədirsə, onun qarşısı o qədər olacaq. İndi ixtiyar trapesiyada bura bir x deyərik, burada qalan sizə bir y deyə bilərik. Burada Pifagor tətbiq oluna bilər. Bu hündürlüydür, bu da hündürlüydür. Eynidirlər də təbii ki, hündürlüklər. Bura məsələn C desin, bura D desin. Təbii ki, burada Pifagorlardan, Pifagor teoremindən istifadə olunacaq. Trapesiyanın hündürlüyü həm qara çəkilə bilər. Çölə də çəkə bilər də trapesiya hündürlüyü. Xaricə də çəkə bilər. Bu ki, belə. Yəni, buradan da buraya çəkə bilərik. Hündürlüyü çəkə bilərik.
və ya da buradan da bura nə çəkə bilərik? Hündürlük çəkə bilərik. Təbii ki. Trapesiyanın hündürlükləri haqqında. Sonra trapesiyanın nələri var ki? Bərabər yanlı trapesiya deyə bilərik. Bərabər yanlı trapesiya deyə bilərik. Və yaxud da deməli bərabər yanlı haqqında deyək, sonra lazım olanları nəsə yaddan çıxsa yenə əlavə edərik. Bərabər yanlı trapesiya. Bərabər yanlı trapesiya. Görək ki, burada vəziyyət necədir. Çox uzanmaz ki. Deməli, bərabər yanlı trapesiya, təbii ki, adından göründüyü kimi yan tərəflər necədir? Bərabərdir. Bura A-dır, burada A-dır. Və əsas özəl xüsusiyyətlərindən biri iti bucaqlar bir-birinə bərabər olur. Korlar da bir-birinə bərabər olur. Bu bərabər yanlının əsas xassələrindən biridir. Yalnız bu bərabər yanlı trapesiyaya aiddir ki, itilər bir-birinə bərabər olur, korlar bir-birinə bərabər olur. Necə trapesiyada? Bərabər yanlı trapesiyada. Bunu bildik. Sonra həmçinin bərabər yanlı trapesiyanın diaqonalları eyni olur. Düz ixtiyarının diaqonalları çəkmədik. Amma yəni bir starta diaqonal çəkilməyə daha ehtiyac yoxdur. İxtiyarda diaqonallar fərqli olur yəni. Yəni diaqonallar bərabər olmur. Diaqonallar bərabər olur harda? Bərabər yanlı trapesiyada eyni olur. Yəni bu diaqonalla bu diaqonal bir-birinə necə olur? Bərabər olur. Söhbət ABCD trapesiyasından gedirsə, diaqonallar bir-birinə bərabərdir. Həmçinin burada kəsişmə nöqtəsində balaca hissələr bir-birinə bərabər olur. Böyük hissələr bir-birinə bərabər olur. Yəni burada bərabər yanlı üç bucaqlar alınır. Bir O nöqtəsində kəsişirlərsə, deməli BO ilə OC bərabər olur. BO bərabərdir OC. Həmçinin AO ilə da OD bir-birinə necə olurlar? Bərabər olurlar. Yəni uzunla uzun bərabər olur, qısa ilə qısa bərabər olur. Bərabər yanlı trapesiyanın diaqonalları kəsişəndə. Bu belə. Həmçinin burada hündürlüklər endiriləndə bərabər yanlı trapesiyada hündürlüklər çəkiləndə nə baş verir? Hündürlüklər çəkiləndə. Burada belə bir şey çox istifadə olunur, bax bu da. Bilirsiniz nə? Məsələn, bayaq ixtiyar trapesiyada hündürlükləri çəkəndə qıraqda qalan hissələr fərqli olur. İxtiyar trapesiyada. Məsələn, bura görürsünüz X yazmışam, bura Y yazmışam. Amma bərabər yanlı trapesiyada hündürlüklər çəkiləndə o qıraqdakı hissələr bir-birinə bərabər olur. Yəni, burada bir hündürlük çəkilən, burada bir hündürlük çəkilən. Bax, bu hündürlüyü də bunlar 90 o dəqiqə qeyd eləməlisin. Bura ilə bura bir-birinə bərabər olur. Yəni, bura uzunluğuna A demişəmsə, o balaca hissən. Buranın uzunluğuna olacaq? A olacaq. Məsələn, kiçik oturacaq B-dirsə, onun qarşısı nə olacaq? B olacaq. Bu şəkildə. Təbii ki, söhbət bərabər yanlı trapesiyadan gedirsə. Hündürlüklər endir, qıraqlar bir-birinə bərabər olacaq. Bax, qıraq parçalar eyni olmalıdır. Bu xassələri, fiqurları çəkərək bilməlisən. Yoxsa, bayaq dediyim kimi əzbərləmək olmaz. Belə. Yenə təbii ki, burada Pifaqor təbii ki, öz işini görəcək, lazım olacaq. Çox vaxt Pifaqora gedir bunlar. Pifaqordan istifadə olunur. Sonra, bərabər yanlı trapesiyanın başqa bir xassəsi nədir uşaqlar? Deməli, bərabər yanlı trapesiyada diaqonallar perpendikulyar olarsa, həmişə perpendikulyar demir ya, bəzən ola bilər ki, perpendikulyar olsun. Amma belə normalda perpendikulyar xassəsi yoxdur.
Bəzən amma perpendikulyar ola bilər. Bərabər trapeziyada diaqonallar perpendikulyar olarsa, görək nə baş verəcək? Diaqonallar perpendikulyar olarsa, hündürlük deməli, deyə bilərik ki, diaqonallar perpendikulyar olarsa, əslində deyə bilərik ki, hündürlük orta xəttə bərabər olur. Hündürlük orta xəttə bərabər olur. Hündürlük orta xəttə bərabər olur. Nə zaman? Diaqonallar perpendikulyar olarsa. Diaqonallar perpendikulyar olarsa, hündürlük orta xəttə bərabər olur. Göstərək burada. Məsələn, bu bizim trapeziyamızdır. Əgər diaqonallar 90 dərəcə bucaq kəsişirlərsə, deməli, biz hündürlüyümüzü də çəkək. O zaman hündürlüyümüz, buradan da hündürlüyü çəkirik. H hündürlüyümüz orta xəttə bərabərdir. Yəni də orta xətt çəkirik, M bizim nəyimizdir? Orta xəttimizdir. Bu da H-ımız. Yəni H bərabərdir nəyə? M-E-N. H bərabər M-E-N. Belə, bu şəkildə. Sonra, diaqonallar perpendikulyar olanda bəzən bu artırma xassəsi də var. Yəni, məsələn, buradan bir trapez çəkirəm. Əgər bunun diaqonallar perpendikulyardırsa, bu şəkildə 90 dərəcə bucaq yaradırsa, kor bucaq təpəsindən bir dənə bu tərəfə parallelogram düzəldirəm, parallelogram çəkirəm, kor bucaq təpəsindən. Məsələn, buradan belə bir artırma aparıram. Bunu birləşdirdim. Fikir verirsə, mən bu diaqonala, bax, D1 deyə də buna. D1'ə paralel bir ağ xətt çəkmişəm. Onda bu paralelogram yaranır da burada. A, B, C, D var ya burada. A, B, C, D paralelogramdır. İndi bu D1 gedib bu D2 ilə 90 dərəcə bucaq yaradır, bax, bunu. Onda burada neçə dərəcə olmalıdır? 90 dərəcə olmalıdır. Çünki uyğun bucaqlarda bura 90-dırsa, burada 90 olmalıdır. Çünki mən AB-ni D1'ə paralel aparmışam. O zaman burada bəzi xassələr ortaya çıxır. Hansı xassələr? Məsələn, tutaq ki, bura A-dırsa, kiçik oturacağımız. Onda burada nə qədər? A-dır. Paralelogramın xassəsinə görə. Böyük oturacaqda bir B-də söy. Böyük oturacaqda B-də söy. Onda başqa nə deyə bilərik? Məsələn, diaqonallar eyni daxılsızda. Onda D2-də D1 ilə söy. D2-də D1 ilə söy. Bura mən DC diaqonalı var. DC-yə D1 demişəmsə, onda AB də D1 olacaq. Çünki paralelogramın qarşı tərəfləri necədir? Bərabərdir. Sonra başqa nə deyə bilərik? İndi burada nə demək istəyirdim? Əslində bu hündürlük orta xəttə bərabərdir. Buradan gəlir də. Düzdür, şəkil biraz balaca oldu. Amma buradan bir də yaşıl trapeziya hündürlüyü çəksən, bu yaşıl hündürlük əslində bu D1 görürsünüz və bir də bir dənə də D1 var da. D1. Burada K yazsam, üçbucaq ABK-da, üçbucaq ABK, diqqətlə baxsınız görərsiniz. Üçbucaq ABK-da BM bölümü var. Bölümün hündürlüyü üçbucaq ABK düzbucaqlıdır da, burasını görürsünüz. Üçbucaq ABK düzbucaqlıdır.
BM də onun hündürlüyü, betonuza çəkən hündürlük. Həmin üçbucaq bərabər yanlı olduğu üçün ABK düzbucağı üçbucağı bərabər yanlı düzbucağı üçbucaqdır. Bu hündürlüyün bu medianı olur. Median hipotenuzun yarısına bərabərdir. Bizim üçbucağımızın hipotenuzu A topla B-dir. Yəni AK-mız A topla B-dir. Yəni H-ımız bu, BM-imiz. H-ımız bərabər olur A topla B-nin yarısına. A topla B bölü 2. A topla B bölü 2 də həmin trapesiyanın, o mavi trapesiyanın orta xəttir da, hündürlüyü də bərabər olur. Ona görə A topla B bölü 2. İndi bu vacibdir, yəni bu dediyim qaydanın isbatıda bir növ. Amma bəzən də bu lazım olur bu artırma, ona görə dedim əslində. İsbatı çox vaxt dərsin içərisinə salmıram ki, dərs çox davam eləməsin, video çox uzanmasın. Deməli belə, bərabər yan trapesiya haqqında bunları dedik. Sonra bərabər yanlı trapesiyanın xaricinə də, daxilinə də çevrə çəkmək olar. Ümumiyyətlə, trapesiyanın xaricinə çevrə çəkilibsə, bu deməli bərabər yanlı trapesiya. Bunu bir mənalı olaraq bilin. Trapesiyanın xaricinə çevrə çəkilibsə, bu deməli bərabər yanlı trapesiya. Trapesiyanın xaricinə çevrə çəkilibsə, deməli bərabər yanlıdır. Deməli bərabər yanlıdır. Nə zaman xaricinə çevrə çəkilirsə, bu trapesiya necədir? Bərabər yanlıdır. Deməli, bax, xaricində çevrə varsa 100% bərabər yanlıdır. Amma ixtiyar trapesiyanın daxilinə çevrə çəkmək olur. İstənilən trapesiyanın daxilinə çevrə çəkmək olur. Bunu bilir. İxtiyarı trapesiyanın arasına daxilinə çevrə çəkmək olur. Daxilinə çevrə çəkmək olur. Bunu da bilin. Hər trapesiyanın daxilinə çevrə çəkmək olur. Amma hər trapesiyanın xaricinə çevrə çəkmək olmur. Yalnız bərabər yanlı trapesiyanın xaricinə çevrə çəkmək mümkündür. Bu belə. Sonra biz ixtiyar trapesiyada bir də bunu deməmişik. Deməli, daxilinə çevrə çəkiləndə çevrənin toxunduğu hissələrin birləşən düz xətt və yaxud da diaqonalların kəsişmə nöqtəsindən keçən düz xətt. Diaqonalların kəsişmə nöqtəsindən. Bu orta xətt sayılmır. Çox vaxt uşaqlar bunu orta xətt bilirlər və yaxud da orta xətdən qarışdırırlar. Diaqonalların kəsişmə nöqtəsindən keçən düz xətt orta xətt deyil. Məsələn, bir dənə CD düz xəttidir. Onu tapmaq üçün A-nında bir oturacaqlarımızda CD-ni tapmaq üçün 2AB-ni bölürük A topla B-nə. Həmin düz xətt həmçinin çevrənin toxunduğu nöqtələr arasındakı məsafədir həmçinin. Yəni bunu nəzərdə saxlamaq olar. Bunu bilmək olar. Bəli. Bir də orta xəttin diaqonallar arasındakı hissəsi. Orta xəttin diaqonallar arasındakı hissəsinin tapılması var da. Orta xəttin diaqonallar arasındakı hissəsi. Orta xəttin diaqonallar arasındakı hissəsi nədir? Bura çəkirəm. Məsələn, bir diaqonal, bu da bir diaqonal. Buradan da orta xətt çəkirəm. Orta xəttimiz fərqli olsun. Belə. Bax, söhbət buradan gedir. Bu x-dan. Bu x-i tapmaq üçün oturacaqlarımız A ilə B olsa,
balaca oturacağımız A, böyük oturacağımız B-dirsə, x-i tapmaq üçün o bir yəni orta xəttimizdir. Bu ixtiyar trapeziyaya aiddir, yəni bütün trapeziyaya keçərlidir. Bu qaydalarımız bərabər yanının düz içindədir, amma ixtiyar trapeziyaya aiddir. X-i tapmaq üçün B-dən A-nı çıxıb 2-yə bölürük. Sonra bir də burada ixtiyar trapeziyanın orta xəttinə aid bir şey var. Üçbucağın orta xəttindən istifadə olunacaq burada. Nədir o? Məsələn, əgər sizə belə bir şey qarşınıza çıxanda trapeziyadır. Orta xətt, diaqonallarını çəkirik. Diaqonallarını çəkdik. Bu da orta xəttdir. Trapeziyanın orta xətti. Burada üçbucağın orta xətt qaydasından istifadə etmək lazım. Nədir? Məsələn, bura balaca oturacaq tutaq ki 8-dir. Onda buradakı hissə var, buradakı hissə. Bura. Bura 4 olacaq. Niyə görə? Bu üstdəki üçbucağa baxsınız. Buradakı üçbucağa baxsınız. Bu yaşıl işlədiyim hissə 8-in yarısıdır. Yəni üçbucağın orta xəttidir. Bax, buradakı yaşıl hissə, bax, bu gördüyünüz üçbucağın nə idi? Orta xətti sayılır. Ona görə bura 8-dirsə, bura 8-dirsə, bura 4 olacaq. Bunu o dəqiq qeyd edəm. Eyni şey buna da aiddir. Məsələn, bura 8-dirsə, bu yaşıl hissədə nə qədər olacaq? 4 olacaq. Kənarda qalan hissələr eyni olur. Məsələn, burada tutaq ki 20-dir, böyük oturacaq. Onda bura 20-dirsə, belə tapa bilərsən də 20 topla 8, 28 2-yə bölən 14 edir. Orta xəttimiz ümumi 14 olmalıdır. 4, 4, 8, bura nə qədər qalır? 6. Bunu başqa cür necə tapa bilərsən? Orta xətt daxil. Həm üçbucağın, həm də trapeziyanın orta xətti. Bu üçbucağa baxa bilərsən. 20 yarısı olmalıdır. Bura 4-sə, 20 yarısı bura ümumi 10 olmalıdır daxil. 20 yarısı 10 olmalıdır. 4 burada nə olmalıdır? 6 olmalıdır. Belə də tapa bilərsən. Bu şəkildə. Və ya da bayaq dediyimiz qayda. Diaqonalların arasında qalan orta xəttin diaqonalların arasında qalan hissəsini tapmaq üçün böyükdən balacadan çıxıb, yəni böyük otacaqdan balaca otacaqdan çıxıb 2-yə də bölmək olar. Məsələn, 20 çıx 8, 12 2-yə böləndə 6. Bu belə bir xassəmiz oldu burada. Sonra belə. Sonra trapeziyada xüsusi bir şeylər sahəni bura qatmıram, sahəni bura əlavə eləməyəcəm. Sonra gələk düzbucağın trapeziyanı da deyim. Sonra nəsə yaddan çıxsa yenə əlavə edərik. Düzbucağın trapeziyada çox xassə yoxdur. Düzbucağın trapeziya təbii ki bir yan tərəfindən bitişik bucaqları neçə dərəcə olur? 90 dərəcə olur, bunu bilməlisiniz. A, B, C, D. Təpə nöqtələrdir. Buradan uşaqlar, nələr var? Kiçik yan tərəf deyəndə bu düz bucağa bitişik tərəf götürür. A, B burada kiçik yan tərəf hesab olunur. Kiçik yan tərəf. Digər o mailə olan CD böyük yan tərəfdir. CD böyük yan tərəfdir. Təbii ki, BC kiçik oturacaq. BC'miz kiçik oturacaq. AD'miz də böyük oturacaqdır. AD böyük oturacaq. Belə. Buranı götürürük. Deməli, bu belə. Düzbucağın trapeziyada təbii ki, burada kiçik yan tərəf həm də hündürlükdür. Bunu bilməlisiniz. Bu bizim AB'miz elə nədir? Trapeziyamız elə hündürlüyü də.
kiçik yan tərəf həm də hündürlükdür. Bunu da yəni unutmayın da. Həm də hündürlükdür. Kiçik yan tərəf həm də hündürlükdür. Onda biz buradan ikinci hündürlüyü də çəkə bilərik də. Onda C-dən bir dənə nə indirə bilərsən? Hündürlüyü indirə bilərsən. Yəni bura H-dır. Həmçinin burada H-dır. Yenə burada düzbucaqlı çıxacaqlanır. Məsələn, kiçik oturacağın uzunluğunu bilirsənsə A-dırsa, ona bunun qarşısı burada nə olacaq? A olacaq. Yəni, belə bir şeylər çəkmək olar. Sonra düzbucaqlı çıxacağın özünə aid xassələrindən nə deyə bilərik? Diagonallar perpendikulyar deyil, amma ola da bilər də. Deməli, diagonallarına baxaq. Düzbucaqlı trapesiyada diagonallar. Diagonallara baxaq. Düzbucaqlı trapesiyamız. Baxın, burada 90'ları həmişə qeyd edeyim bunları. Burada uşaqlar, kiçik diagonal deyəndə, bəzən şəkil vermir, sözlə deyək, kiçik diagonal, böyük diagonal. Hər şey qaydasında da çox uzandı biraz videomuz. Deməli, burada kiçik diagonal deyəndə, söhbət ABCD trapesiyasına gedirsə, kiçik diagonal deyəndə AC-ni götürəcəksən. Bax, budur. Təbii ki, məntiqlə. Böyük diagonal deyəndə BD-ni götürəcəksən. Bu. B-dən D-yə çəkilən bizim nəyimizdir? Böyük diagonalımızdır. Təbii ki, burada da diagonallar həmişə perpendikulyar olmur, amma bəzən şərtdən ola bilərsə. Əgər desək ki, diagonallar perpendikulyardırsa, diagonallar perpendikulyar olarsa, burada bir qayda var, əslində isbatı da var, kanalda olmalıdır. Deməli, bu düzbucaqlı trapesiyadır. Kiçik oturacaq A, böyük oturacaq B-dirsə, burada hündürlüyümüzdür də. Onda mən bunun diagonallarını çəkim, amma necə olmalıdır? Şərtimiz nədir? Perpendikulyar olmalıdır. Belə. Diagonallar perpendikulyardırsa, H-ın kvadratı bərabərdir oturacaqların hasilinə. Bunu unutmuyor. Yəni, hündürlüyün kvadratı bərabərdir oturacaqların hasili. Bu da düzbucaqlı trapesiyadır. Sonra düzbucaqlı trapesiyanın daxilinin çevrə çəkilmiş formasına baxaq. Görək, orada əlavə nə işlər edə bilərik? Düzbucaqlı trapesiyanın daxilinin çevrə çəkilərsə. Yəni, tərəfləri toxundururuq. Belə. Bu düzbucaqlı çıxacağımız. Belə, görürsünüz. Qeyriyyat ixtiyar trapesiyanın daxilini çevrə çəkmək olur. Amma səbirlə qulaq asmaq lazımdır bura. Çünki burada biraz uzandı videomuz. Bu daxilini çevrə çəkə bildik. Burada məsələn hündür yendirə bilərsən. Məsələn bu nədir? Çevrəmizin nə idi? Diametridir. Həm də hündürlüyümüzdür. Bura H-dır. Bura mərkəz desəm, bura R, bura R-dir. Onda deyə bilərik də H nəyə bərabərdir? 2 dənə radiussan. Yəni radius hündürlüyün yarısıdır. Düzbucaqlı trapesiyada radius hündürlüyün nəyi olur? Yarısı olur.
Və ya da burada çevrənin toxunanları var. Bununla bu bərabər olmalıdır. Yəni bura x-sə, təbii ki, söhbət toxunma nöqtəsinə qədərdən gedir. Burada x olacaq. Və ya da bura y-dirsə, burada nə olacaq? Y olacaq. Bunlar toxunanlardır. Bura m-dirsə, burada m olacaq. Bura n-dirsə, burada n olacaq. Yəni toxunanların bərabər olmasını biz çevrədə belə demişik. Sonra bunun başqa formasını da çəkəcəm bura. Deməli, yenə daxilini çevrə çəkdik. Trapesiyamız. Hə. Şimdi burada belə şey ola bilər. Belə şey də qarşımıza çıxalım. Burada 90'ları qeyd edək. Məsələn, bu toxunandır da bu. Bax, ABCD qeyd edək. ABCD trapesiyada bu CB ilə bu CD toxunanlardır. Mərkəzini də çevrəni qoyuram bura. Buradan bura çəkilən düz xətt bu bucağı yarı bölür. Alfa, alfa. Bunu bilməlisiniz. Bunu çevrədə demişik. Toxunanların təpəsindən çıxan şua gelib mərkəzdən keçirsə, həmin o toxunanların təpəsindən bucağı yarı bölür. Həmçinin buradan da bura şua çəksək, bu ikisi də toxunanda onda beta olaraq bölünməlidir. Və biz də bilirik ki, trapesiyada yan tərəfə bitişik bucaqların cəmi 180-dir. Yəni 2 alfa topla 2 beta bərabər necə? 180. Onda hamısı 2'ye bölsə alfa topla beta nə bərabərdir? 90. Onda alfa ilə beta'nın cəmi 90-dırsa, bu bucaqda nə qədər olacaq? 90 dərəcə olacaq. Yəni burada belə bir düzbucaqlı bucaq yaranır. Və ya da sən buradan düzbucaqlı bucağın, yəni çevrənin mərkəzindən toxunma nöqtəsinə bir radiusunu çəkə bilərsən. O həm də hündürlük olacaq. Çünki çevrədən bilirik ki, radius toxunma nöqtəsini çəkirsə 90 dərəcə bucaq yaranır. Bu ağ hündürlük, ağ radius həm düzbucaqlı bucağın hündürlüyü hesab olunur. Bəli, belə şeyləri bilmək lazımdır. Bəli, maşallah, videomuz çox uzun oldu. Sonra başqa trapesiyada deyəcəklərimizi dedik. Burada yenə bu şəkildə. Sahəni, amma burada deməyəcəm, sahəni ümumi ayrıca fiqurların sahəsi mövzusunda deyərik. Diqqətlə qulaq asın, diqqətlə dinləyin. Yəni, belə videolar reklam xarakteri daşımır, yəni adına yığmaq xarakteri daşımır. Sadəcə öz şagirdlərim üçün çəkilən, bəzən lazım olur dinləmələri üçün. Belə. Sadəcə kanalı gizlini saxlamıram. Kimlərsə də istifadə edirsə, xeyri dəyirsə, dəysin kimlərə də bir xeyri.